tamam, hər vaxtınız xeyir. Ekranlara biraz da yaxın əyləşin, çünki gözlənilən an artıq gəlib çatdı. Və sizi bugün yenə də bir-birindən maraqlı və qeyri-adi rekordlar gözləyir. Hansı rekordlar? Anonslardan izləyək. Alovla oynayanlar, indi isə siz özünü rekord üçün çox təhlükəli bir riska atan Zelandiyalı gənc oğlan Pascalın alov söndürmə şovunu izləyəcəksiniz. Qorxulu belə olsa, qəhrəmanımız dünya rekordunun təzəlmək niyyətindədir. O, bir dəqiqə ərzində 78 alov çubuğunu ağzında söndürərək hər kəsi heyrət içərisində buraxdı. Pascalın sujeti qarşınızda. Yeni Zelandiya Guinness'in rekordlar kitabı verilişinə xoş gəlmişsiniz. Bu, indiyə qədər izlədiyiniz ən qızmar şov olacaq. Yox, qızmar günəş altında, sahil kənarında olmayacaq. Guinness'in rekordlar kitabına daha bir kreativ rekord yazılacaq. Ağızda ola biləcək ən isti şey nədir? Əlbəttə ki, alov, yanan məşəl. Birazdan 18 odlu çubuğu ağzına sala bilən qəhrəman oğlanla tanış olacaq. Pascal Ackermann. Onun adı Pascal Ackermann-dır. Əslən, İsveçlidir. Amma bugün Yeni Zelandiyada rekord qıracaq. Elədiyi hərəkətlər inanılmaz görünə bilər. Pascal iri odlu çubuqları oyuncaq kimi əlində fırladır. Ən dəhşətlisi isə onları ağzına salır. Mən 6-7 ildir ki, odlu çubuqlarla müxtəlif şovlar göstərirəm. Odlu oynamağı çox xoşlayıram. Məncə bu təhlükəli olduğu qədər də əyləncəlidir. Mənim xoşuma gəlir. Bu əladır. Amma odlu çubuqları ağzında söndürərək Guinness-in rekordları kitabına düşmək üçün Pascal əməlli başlı risk eləməlidir. Sürət və ehtiyata gəldikdə, mən bu sahədə doğrudan da yaxşıyam. Mən bacarıram. Özümə inanıram. Ümid eləyirəm, rekordu qıracam. Buna inanıram, hiss eləyirəm. Hiss eləyirəm ki, bacaracam. Mən bunu bacaracam, hə. Bacaracam. İlk rekord Almanya vətəndaşı Hubertus Favra tərəfindən vurulsa da, Yeni Zelandiyada bu rekordu yeniləməyə cəhd ediləcək. Bir dəqiqə ərzində ağızda ən çox söndürülən məşəl. Hazır ki, rekord 68 ədəd. Pascal, nə vaxtdan odla oynamağa başlamısan? İlk dəfə 7 il əvvəl alov ilə şovlar göstərməyə başladım. Ağzımla çoxlu məşəllər söndürmüşəm, amma bu qədər məşəli bir dəfəyə söndürmək üçün 2 həftədə məşq eləyirəm. Guinness-in rekordlar kitabına düşmək üçün bu qədər çox məşəli söndürməkdən qorxmursan, xəsarət almaqdan çəkinmirsən? Əlbəttə çəkinirəm. Düzdür, mən bu işə tamaşaçılar kimi yanaşmıram, qorxum yoxdur. Əsas da budur. Amma yenə də çalışacam ki, ağzımı yandırmayım. Yaxşı, bəs sonra nə edəcəksən? Yəqin bir müddət yemək yeməzsən. Hə, bir müddət ağır yeməklərdən çəkinəcəm. Yalnız süd məhsulları yiyəcəm. Hə, hiss olunur ki, belə pərhizləri çox saxlamalı olmuşsan. Zarafat eləyirəm, dostum. Əla formadasan, sənə uğurlar. Biz isə Krislə davam edəcəyik. O bizə qaydaları başa salacaq. Qaydalar. Bugün odlu çubuğu ağızda söndürmə yarışı olacaq. Hər şeydən əvvəl qeyd etmək istəyirəm ki, bu iş ciddi nəzarət altında aparılır. Bunu evdə yoxlamaq olmaz. Rekord qırmaq üçün cəhd eləmək təhlükəlidir. Qaydalara gəldikdə, əsas məsələ çubuğun yanan hissəsi, odlu hissənin uzunluğudur. Ən azı 5 cm uzunluğunda olmalıdır. Könüllü şəkildə bu ölçü uzadıla bilər. Bu da yarışın çətinliyini artırar. 60 saniyə ərzində bu çubuqlar bir-bir ağızda söndürülməlidir. Həmin vaxt insanın saçları, qaşları ütülə bilər, hərarəti qalxar. Əlbəttə, mən bu taxtadan çox qorxuram. Hazır ki, rekordun sahibi bir almandır, ondan çəkinirəm. Alov şahzadəsi kimidir, alovlar tanrısıdır. Bu doğrudan da inanılmazdır. Adi insan olmağı üstün tuturam. Başla! Məğlub edilməli şəxs budur. Alman alov ustası Hubertus Favra sonuncu dəfə ən çox məşəli ağzında söndürərək rekordu qıra bilmişdi. Onun usta hərəkətlərinə baxanda kənardan asan görünür. Bir saniyədə birdən çox məşəl onun ağzında sönür. Beləliklə, hazır ki, Guinness rekordçusu bir dəqiqə ərzində 68 alov söndürərək yadda qaldı.
Pascal onu ötməlidir. Yeni rekord vurmalıdır. Hə, Chris, artıq hazırlıq işləri görülür. Təhlükəli çevrə yaradılır. Pascal çubuqları yandırır. Qorxuncdur. Bu çubuqların hər biri onun ağzında sönməli olacaq. Qeyri-adi bir mənzərə olacaq, ilahi. Tez başlamaq lazımdır. Bax, bu tərəfdə daha çox yanır. Bərabərləşdirmək olar. İlahi. Gör necə yanır. 3, 2, 1, başla. Ehtiyatlı ol. İlahi, o sürətlidir. Bir ona baxın. Afərin dostum, afərin. Əhsən sənə. Bacarırsan, sən bacarırsan. Davam elə, dayanma. Hə, vaxt gedir. Davam elə, davam elə. Əladır. Davam elə, dostum, davam elə. Yeni rekordçu məhz sən olmalısan. Davam elə, davam elə. Vaxt gedir, davam elə. Dokuz, səkkiz, yeddi, altı, beş, dörd, üç, iki, bir. Əla! Afərin! Bir ona baxın, qıpqırmızıdır. Afərin dostum, afərin. Afərin. Afərin, davam elə, dayanma. Vaxt gedir. Əladır, əladır. Vaxt gedir, davam elə. Davam elə. Hə. Gəl bura. Orada neçə məşəl var idi? 80. 80, əla. Rekord neçədir? Köhnə rekord 68-dir. 80-ə çatmağın üçün cəmi 2 məşəlin qaldı. Yeni rekord 60 saniyədə 78 məşəldir. Əla. Afərin, afərin, Pascal. Afərin sənə. Təbrik edirəm. Təbriklər, Pascal. Hə, təbriklər, Pascal.
insanlar rekor sahibi olabilir. Məni və gəlir bu sujetimiz daha çox heyvan sevərlərin ürəyincə olacaq. Bu video çarxımızda dünyanın ən maraqlı və qeyri-adi görünüşə malik heyvanlarını bir araya topladıq ki, siz də izləyə biləsiniz. Bu videoda Guinness-in rekordlar kitabına düşən qəribə itləri və pişikləri göstərəcəyik. Dünyanın ən uzun dilli iti ilə başlayaq. Pekinez cinsi olan Paginin dili düz 11 cm yarımdır. Dili ağzına yerləşmədiyi üçün adətən bu cür bayırda qalır. Dünyanın ən hündür iti olan nəhəng George'un boyu 1 metr 10 cm-dir. Üstəlik, ölçü zamanı başı və quyruğu hesablanmayıb. Çünki itlərin boyu çiyindən büzdümə qədər hesablanır. Bu isə dünyanın ən uzun pişiyidir. Uzunluğu 1 metr 23 cm-dir. Nəhəng George'dan daha uzundur. Çünki pişiklərin boyu başın üstündən quyruğunun ucuna qədər hesablanır. Ekranda gördüyünüz heyvan dünyanın ən kiçik iti olan Millidir. Chihuahua cinsindəndir. Bu itin boyu cəmi 9,6 cm-dir. Doğulanda bir çay qaşığına sığırmış. Ağzında ən çox tenis topu tutma rekordu bu sevimli qızılı retriverə aiddir. 5 tenis topunu tutmağı bacarır. Şəkildə 4-ünü görürsüz, çünki biri içəridədir. Bu da dünyanın ən uzun qulaqlı iti Harbour-dur. Sol qulağı 31, sağ qulağı isə 34 cm-dir. Harbour istəsə bu qulaqlarla hətta uça da bilər. Avstraliya çoban iti olan bu heyvan iki rekorda sahibdir. Birincisi, burnu üstündə dayanan suyla dolu stəkanı aşırmayaraq 10 pillə enməsidir. İkincisi isə burnu üstündə tənəkə qutusu ilə 100 metr məsafəni 2 dəqiqə 55 saniyədə getmə rekordudur. Növbə dünyanın ən uzun tüklü pişiyindədir. Polkovnik Mio adlanan bu pişiyin tükləri 23 cm-ə çatıb. Himalaya və Fars cinsinin qarışığı olan Polkovnik həm də internet aləmində məşhurdur. Skuteri ən sürətlə sürmə rekordu isə Norman adasındakı bu itə aiddir. 30 metr məsafəni 20,7 saniyədə qət eləyərək Guinness-in rekordlar kitabına düşməyi bacarıb. Bu da dünyanın ən qısa boy pişiyi olan Lilliput-dur. Əslində, ən qısa ayaqlı demək daha düz çıxar. Lilliputun yerdən çiyinlərinə qədər olan məsafə cəmi 13,5 cm-dir. Bu isə uzağa tullanma rekordudur. Alli adında bu pişik 1 metr 83 cm məsafəyə tullana bilib. Alli sirk heyvanı olduğu üçün bu cür tullanışları hər şouda göstərir. Sonda ən yaşlı pişik ilə tanış olaq. Tiffany adlı bu pişik 26 ili arxada qoyub. Bu da insan ömrü ilə müqayisədə 125 ilə bərabərdir. Qarşılayın, İspaniyalı balıqçılar səhniyə çıxır. Marcel Lesol və Jose Carlos. Dəniz məhsullarını xoşlayanlar bu rekord cəhdinə diqqətlə baxsınlar. Çünki bu rekord ilbizlərdən bəhs eləyir. Gördüyünüz bu iki balıqçı bir dəqiqə ərzində bacardıqları qədər çox ilbizi qabığından çıxarmağa çalışacaq. Maraqlıdır. Sizi deyə bilmərəm, amma birini qabığından çıxarmaq mənim 5 dəqiqəmi alır. Görəsən, iki usta balıqçı bu tapşırığın öhdəsindən necə gələcək? Əvvəlcə, rekordun hazırki sahibi olan Monsieur Marcel Lesol cəhd eləyəcək. O, Fransanın Lyon şəhərindəndir. Hə, beləliklə, o öz yerinə keçir və rekord cəhdinə hazırlaşır. Ona cəmi 1 dəqiqə vaxt veriləcək. O, özünə inamlı və hazır görünür. Susi geyimi əynindədir, sakitdir. Hakim vaxtın başlandığını elan eləyir. 3-2-1, başladı! Əla! Yaxşı başlanğıcdır. Gördüyünüz kimi, bu rekord cəhdinin digərlərindən fərqi odur ki, iştirakçının yanında köməkçi dayanır və ilbizləri ona ötürür. Lakin, əlbəttə ki, işin əsas hissəsi Marcelin boynuna düşür. Ona baxın, vaxtın bitməyinə 40 saniyə qalır və o artıq 13 ilbizi qabığından çıxara bilib. 15-ə çatdı, aferin! Çox güman bu qabiliyyəti ilə o, Lyon şəhərinin ən tanınmış restoranlarından birində işləyir. Son 30 saniyə, vaxtın yarısı gedib, qabığından çıxardığı istiridiyələrin sayı artmaqdadır, o çox sürətlidir. Əla, bir qədər sürəti azalır, çünki barmaqları getdikcə daha sürüşkən və yaş olur. Dayanma dostum, əllərini şalvarına sil, qurula,
Amma buna ehtiyac görmür. 10 saniyə qaldı. 33 istiridiyəni qabığından çıxara bilib. Birində çətinlik çəkdi, amma onu da qabığından çıxardı. Çox diqqətlidir. Köməkçiyə baxın. Görün nə yaxşı xanımdır. Qorçuya kömək elədiyi üçün öyünür. Bax belə, vaxt bitdi. Afərin. 41 yoxsa 40 istiridiyə hesaba alınacaq. Birazdan öyrənəcəyik. Hakim bütün istiridiyələri yoxlayaraq tam açıldığına əmin olmaq istəyir. Qabıqdan tam çıxmayanlar təəssüf ki, hesaba alınmayacaq. Nəticə bəllidir. Marcel 29 istiridiyəni qabığından tam çıxara bilib. Bu hesab onun hazırki rekordu ilə eynidir. Hə, indi Jose Carlos'un növbəsidir. O cəhdinə başlayıb 10 saniyə keçib, cəmi 4 istiridiyəni qabığından çıxara bilib. Əminliklə deyə bilərəm ki, Marcel bunu daha yaxşı bacarırdı. Jose bir qədər astadı. Bu da 8-ci, 9-cu istiridiyə 20 saniyə keçib. Bu rekordu qıra biləcəyinə əmin deyiləm, amma sürəti biraz artmaqdadır. Onun texnikasını görmək çətindir. Hər halda Marcel kimi barmaqlarını çox oynatmır, çətinlik çəkir. Onun üçün bu işi görmək daha çətindir. Şübhəsiz ki, Marcel qədər çox il bizi qabıqdan çıxara bilməyəcək. Amma ümidvarıq ki, Jose heç olmasa Marcelə çata bilər. Bunun üçün qabıqdan çıxardığı bütün ilbizlər hesaba alınmalıdır. Vaxtın bitməyinə cəmi 12 saniyə qalır. Son saniyələrdir. 23, 24. Bacaracaq yoxsa yox? İnanmıram. Demək olar, vaxt qalmayıb. Bu da 26-cı. 27. Vaxt bitdi. İndi nəticəyə baxaq. Aydındır ki, o rekord qıra bilmədi. Odur ki, Marseli təbrik eləmək olar. O, öz Guinness rekordunu qoruyub saxlaya bildi. O, dünyada istiridiyələri qabıqdan çıxarmaq üzrə birinci yerdədir. Qalibdir. Bir daha təbriklər, Marcel. Ağırlıq qaldırma üzrə bir çox məşhur idmançıları tanıyırıq. İndi isə sonuncu sujetimizin qəhrəmanı Kevinlə tanış olacaqsınız. O, ən ağır maşınları dartmaq üzrə dünyanın ən güclü adamı hesab olunur. Bəli, bu çox çətin bir cəhd olsa da, qəhrəmanımız dünya rekordunu təzələmək niyyətindədir. Kevin demək olar ki, hər gün zala gələrək ağırlıq qaldırma ilə məşğul olur. O, dünyanın ən güclü insanlarından biridir. Hal-hazırda 600 futluq bir yük qaldırır. Bu, təxminən 3 ağır çəkili insana bərabərdir. Daha sonra o, 620 fut qaldırmağa cəhd eləyirdi. Bu, sadəcə inanılmaz idi. Bu qədər güc ilə başqa bir insan neynəyərdi? Yəqin ki, qırıb dağıda bilərdi. Kevin isə bu gücünü ağır tonnajlı maşınları dartmağa sərf edir. O, ağır tonnajlı maşınları dartma üzrə dünya çempionudur. O, 40 ton ağırlığında maşını darta bilir. Gördüyünüz kimi, o bunu bacardı. Ancaq üzündən də göründüyü kimi çox yorulub. Sanki onu aydan aşağı atıblar. Kevinin rekordu təzələnib. İndi isə o bu rekordu yenidən ələ keçirmək üçün 44 tonluq bir yanğın söndürən maşınını çəkməyə cəhd eləyəcək. Amma qeyd eləməliyəm ki, o bunu eləyərkən ancaq gücündən istifadə eləmir. Onun çox dərin və özünə məxsus texnikası var. Kevin, sənə bir neçə sualım var. Əvvəlcə də görək, hansı avadanlıqlardan istifadə edirsən? Mənim əsasən dartmaq üçün kəmərim, xüsusi ayaqqabım olur. Bu ayaqqablar dağa qalxmaq üçün istifadə olunan yumşaq ayaqqablardır. Bu işdə yalnız bu cür ayaqqablar davam gətirə bilər. Bu kəmərdə xüsusi bir mexanizm var, yoxsa sadə bir kəmərdir? Yox, bu sadəcə mənə maşını dartmaq üçün yardımçı vasitədir. Çox gözəl kəmərdir. Zəhmət olmasa, bizə aydınlıq gətir. Bax, bu ağır yük maşınlarını çəkmək üçün hansı texnikadan istifadə edirsən? Burada bir neçə amil var. Onlardan biri təbii ki, gücdür. İkincisi isə beynində bu işə inanmaqdır. Yəni, İnsan özünə inanmalıdır. Üçüncüsü isə, bayaq dediyim, həmin xüsusi texnikadır. Bu isə ən vacib amillərdən biridir. Yaxşı, zəhmət olmasa aydınlıq gətir. Yaxşı. Ona doğru əyilmək və ipi özünə tərəf çəkmək lazımdır. Amma bunu eləyərkən, mən ayaqlarıma güc salmıram. Yalnız kiçik addımlarla irəli doğru gedirəm. Çünki bu mənə bütün yol boyu maksimum güc verməyə imkan yaradır. Yəni, məni daha güclü eləyir. Ona görə də yavaş addımlarla gedirəm. Əgər iri addımlarla getsəm, maşını darta bilmərəm.
Məncə burada bir detal da var. Yəqin ki, sən maşını yerindən tərpədərkən daha çox güc sərf eləyirsən. Elədir, amma başlamaq da, finişə çatmaq da hər ikisi çətindir. Düzdür, amma məncə bu işin artıq mənəvi yüküdür. Ancaq burada bir başqa mənəvi cəhət də var. Düzdür, amma yenə də qeyd edeyim ki, bu işin başlanğıcı da, ortası da, sonu da çətindir. Yaxşı, aydın oldu. Yəqin ki, sən bu işi hələ davam eləmək fikrindəsən. Heç fikirləşməmsən ki, artıq bu işi buraxmağın zamanı çatıb. Olub, bir neçə dəfə həyat yoldaşıma dedim ki, artıq mən bu işi buraxıram. Amma 3 il sonra səhv elədiyimi anladım. Və fikrimi dəyişdim. Gördüyünüz kimi, hələ də buradayam. Və davam eləyirəm. Məncə, davam eləməyə gücüm var. Kevin, sən qeyri-adi insansan. Necədir uşaqlar? Super. Sən super insansan. Amma mən buna güclə inanıram. İndi mən sənə onun texnikasını öyrədəcəm. Özün eləyib görəcəksən ki, necə rahatdır. Ayaqlarına təkan ver. Davam elə, davam elə. Yaxşıdır. Güc ver, güc ver. Davam elə. Biraz da güc ver. Hə, güc ver. Yaxşıdır. Yaxşıdır, davam elə. Güc ver. Yaxşıdır, güc ver. Hə, güc ver. Maşın tərpənir, güc ver. Yaxşıdır. Əla. Əla. Sən bunu bacardın. Özündə görürsən ki, necə rahatdır, hə? Yaxşıdır. Hə, de görüm, indi inandın. Dostlar, deyin görüm, arxadan neçə nəfər təkan verərək mənə kömək elədiniz. İndi gördün ki, asandı. Oh. Dostlar, çox sağ olun. Razıyam. Əyləncəli idi. Çox sağ olun, dostlar. Minnətdaram. Almaniyaya xoş gəlmisiniz. Gəlin sizə cənab Ernest Luvilovu təqdim eləyim. Qarşılayın. Ernest Luvilov. Ernest əslində sirk ifaçısıdır və onun mükəmməl gimnastika istedadı var. Siz bir onun ayaqlarını açaraq atlanmağına baxın, budur, çox yaxşı. İndi isə Ernest əldən düşüb yıxılana qədər atlanmağa çalışacaq. O artıq başladı, bir baxın, 4-5. Fransızların uçan qəhrəmanı Ernest Luvilov hal-hazırda Fransanın dünyaca məşhur Cirque du Soleil sirkində, həmçinin Parisdə Moulin Rouge-da həyat yoldaşı ilə alov akrobatikası nümayiş etdirir. Məncə bu çox təhlükəlidir və budur, ekranda göstəriləndən fərqli olaraq o 19 dəfə atlanmağı bacarır. O tamamilə yorğun görünür. Etiraf eləməliyəm ki, mən onu qınamıram. Gəlin dayanmadan 19 dəfə ayaq sıçrayışı ilə Guinness rekordunu qırmış Ernest Luvilovu təbrik eləyək. Beləliklə, o, sirkdəki və əlbəttə ki, Moulin Rouge-dakı dostlarına fəxrlə göstərəcəyi mükafatı alır. Bax, belə izləyicilər, bugün də Guinness dünyası hər zamanki kimi öz borcunu yerinə yetirərək sizin qarşınızda oldu. Sabah yenə eyni saatda və eyni məkanda bizi gözləyin. Hələlik.